Ondan sonra gəlib oradan başım ev var, mənim də evim, iş, hamısını çəkib. Çəkib apardılar. Ondan sonra mənə məktub gəldi ki, icra həkimi dedi, bizim səlahiyyətimiz yoxdur. Əgər olarsa sizə kömək edəyərim. Kanalımıza müraciət edən İsmail rayon sakini İzafət Bağıyeva bildirir ki, onun evi zəlzələ və daşqınlar zamanı qəzalı vəziyyətə düşüb. Yağış yağanda isə su tavandan evin içinə dolur. O bununla bağlı rayon icra hakimiyyətinə və yuxarı instansiyalara müraciət etsə də heç bir köməklik göstərilməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşitdik. Kimsəsiz tənhalıqda bir qadınam. Oğlum yoxdur, yoldaşım. Neçə illərdir Allah rəhmətinə gedir. Sifdəki zəlzələlərdə, ondan sonra təbii fəlakətlərdə biraz evimdə narahatçılıq əmələ gəlmişdik, çatlar əmələ gəlmişdik. İmkanım olmadığı üçün mən onu təmir elətdirə bilmədim. Sonradan get-gedə daha da genişləndi. İndi bu videoda gördüyünüz kimi hər yan uçuq, sökük, ondan sonra get-gedə də aralanır, gecələr yata bilmirəm. Banda elədi ki, dam aşdı zəng kimi. Yağış yağanda qablar qoyuram evə, orada qabların içinə tökülür. Çox narahat, ondan çox acınacaqlı. Gecələr qorxuram ki, gördüyünüz otaqların arasından ilan çıxar, həşəratlar çıxar. Mən də tək qadınam da qorxaram. Elə vaxt olur, vallah, gəlib soruşsanız, mən qonşularda gedirəm, evlilərim var, qaynarım, uşaqları var, evlilər var. Gedib elə vaxtı gecələr, utana-utana dostumların evində gecələyirəm. Dəneyinin, nağayrəm, bir dəcə icra hakimiyyətinin qəbulunda olmuşam, şəxsi qəbulunda. Ondan sonra gəlib oradan başım evim var, mənim də evim, iş, hamısını çəkib. Çəkib apardılar. Ondan sonra mənə məktub gəldi ki, icra həkimi sən bizim səlahiyyətimiz yoxdur. Əgər olarsa sizə kömək edəyərəm. Təzədən məsələn, bir məktubda yazdım deyə bu bir iki ay bundan qabaq. Yenə mənə həmən cavab gəldi. Mehriban xanıma da yazmışam. Ondan hər halda gəlib ora icra həkimlər da mənə, mən bilmərəm də ondan nə cavab gəlib, nə cavab gəlib. İndi bu acanacaqlı vəziyyətimi mən də deyir, işıqlansın. Prezidentimizdən xahiş edirəm. Mehriban xanımlara, mənə bir daxma, bir otaqlı bir daxma tiksinlər. Mən orada yaşayayım. Qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.